Post-müharibə dövründə şəhid ailələr üzvləri və müharibə iştirakçılarından ibarət 93 min şəxsə sosial ödənişlər təyin olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə sosial ödəniş təminatları üzrə 104 min xidmət göstərilib. Təyinat prosesi şəhid ailələrinin üzvlərinin və müharibə iştirakçılarının heç bir müraciət olmadan elektron sistem üzərindən proaktiv qaydada aparılıb. Bu barədə həmin şəxslərə ödəniş kartlarını nə zaman və hansı bankdan əldə edə biləcəklərinə dair məlumat göndərilib. Anam